Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz. Hər həftə olduğu kimi, bu həftə də sizləri Xəzər TV-nin efirindən salamlayırıq. Aygül Məlikova, Kadr Hazırlığı Şöbəsinin rəhbəri, Azərbaycan Dövlət Pedagoji Universiteti Psixologiya Fakültəsinin məzunudur. Təhsilini başa vurduqdan sonra ixtisası üzrə müxtəlif vəzifələrdə psixoloq, baş psixoloq, direktor olaraq çalışmışdır. Türkiyə, Rusiya, Kipr, İsraildə keçirilmiş müxtəlif kurslara qatılmışdır. Bir sıra beynəlxalq layihələrin və təlimlərin iştirakçısı kimi sertifikatlarla tərtib edilmişdir. Ümumrusiya Psixoterapevtlər Liqasının həqiqi üzvüdür. Hazırda Logos Psixoloji və Nitq İnkişaf Mərkəzində Kadr Hazırlığı Şöbəsinin rəhbəri vəzifəsini icra edir. Mövzumuza başlamazdan öncə sizlərə qonaqlarımı təqdim etmək istəyirəm. Bizim bugünkü qonağımız uzman klinik psixoloq, Xaqlar filialının baş uşaq psixoloqu Yeganə Tofiq qızı. Yeganə İsmailova, baş uşaq psixoloqu. 2001-ci ildə Bakı Qızlar Universitetinin Ümumi Psixologiya Fakültəsinə daxil olub. 2005-2007-ci illərdə Şəki rayonu Cunud Kənd Orta Məktəbində praktik psixoloq vəzifəsində çalışıb. 2007-ci ildə Hacettepə Universitetinin magistratura pilləsində klinik psixologiya üzrə təhsil alıb, paralel olaraq həmin universitetin klinik bölümündə assistent kimi çalışıb. Həmin universitetdə keçirilmiş bir çox treninglərdə iştirak edib. 2009-cu ildə əvvəlcə Bursa Dərin Özürlülər və Əngəllilər Vəqfində klinik psixoloq, daha sonra Autizm Toxum Bərpa Mərkəzinin Autizm bölümündə proqramçı və qrup rəhbəri vəzifələrində çalışıb. 2011-ci ildən etibarən müxtəlif mərkəzlərdə psixoloq işləyib. 2017-ci ildən Logos Psixoloji və Nitq İnkişaf Mərkəzində uşaq psixoloqu kimi fəaliyyətə başlayıb. Həmin ilin may ayından Logos Psixoloji Nitq İnkişaf Mərkəzinin Xalqlar Dostluğu filialının baş uşaq psixoloqudur. Tibb elmləri namizədi uzman ginekoloq Rəxşəndə Aslanova. Xoş gördük Rəxşəndə xanım. Və Moskva Psixoanaliz İnstitutunun və Avstriya və Viyana İnstitutunun məzunu, Bexterev İnstitutunun Azərbaycandakı koordinatoru, psixoterapevt Elmir Əkbər. Elmir Əkbər, həkim psixoloq, psixoterapevt, eksistensial psixoanalitik, logoterapevt. Logos Psixoloji və Nitq İnkişaf Mərkəzinin əməkdaşı, Psixoloji Xidmət və Tədqiqatlar İctimai Birliyində Təkmilləşdirmə Şöbəsinin rəhbəri. Azərbaycanda beynəlxalq standartlara uyğun təhsil almış ilk həkim psixoterapevt. Azərbaycan Dövlət Tibb Universitetinin Müalicə İşi Fakültəsinin, Sankt-Peterburq Bexterev İnstitutunun, Moskva Psixoanaliz İnstitutunun məzunudur. Avstriyanın Viyana Psixoterapiya İnstitutunda təhsil almış ilk Qafqazlı tələbə olmuşdur. Amerika Dövlət Departamentinin təqaüd proqramı üzrə Amerika Birləşmiş Ştatlarında peşəkar təcrübə keçmişdir. 2007-ci ildən bugünə kimi ABŞ səfirliyinin mərkəzində proqram rəhbəri və koordinator kimi çalışır. Sankt-Peterburq İnstitutunun Azərbaycanda nümayəndəsi və koordinatorudur. 2014-cü ildə Almaniyada Gənc və Yeniyetmələrin Destruktiv Davranışının Psixoloji Kökləri adlı kitabı rus dilinə tərcümə edilmişdir. Hazırda Logos Psixoloji və Nitq İnkişaf Mərkəzində psixoterapevt psixoanalitik kimi fəaliyyət göstərir. Hər həftə olduğu kimi bu həftə də sizlərin marağını kəsb edən mövzulara toxunmaq istədik və bunun üçün də sizdən gələn istəkləri nəzərə alaraq bizim bugünkü mövzumuz hamiləlik psixologiyası olacaq. Və hamiləlik psixologiyasına başlamazdan öncə, daha doğrusu hamilə qadın psixologiyasına başlamazdan öncə, biz ilk öncə hamiləlik nədir? Necə davam edir? Hamilə qadının psixologiyası fərqli mi olur həqiqətən də? Yoxsa biz mi elə düşünürük ki, hamilə olduğuna görə hər şeyi hamilə qadına belə deyək də, hamilədir, eybi yoxdur, bu aralar baş verə bilər deyə yanaşırıq bəzi mövzulara. Əslində, hamiləlikdə təbii ki, qadının bədənində, vücudunda çoxlu dəyişikliklər baş verir. Birinci olaraq hormonal dəyişikliklər baş verir. Hamiləlik başlayandan sonra bədəndə müəyyən hormonlar, bu xorionik qanda, tropindir, progesterondur, estrogendir, qadın hormonları ikiyə qatlanaraq, yəni o hızla artmağa başlayır və müəyyən dəyişikliklərə səbəb olur. Bu hamiləlik bizdə ümumiyyətcə 3 trimestrə bölünür və hər trimestrə aid olaraq fərqli-fərqli dəyişikliklər var. Birinci trimestrda əsasən bu hamiləlik hormonunun artması ilə əlaqəli hamilədə bulantı, kusma,
ruh halının daha düşkün olması, yuxuya meyillik, ağlamağa meyillik, belə bir hallar baş verir. Yəni bunun fizyolojik olaraq belə deyək də bir əsası var. Progesteron hormonu ilə əlaqəlidir bu yuxu halı, halsızlıq, belə deyək, baş dönməsi. Bunlar daha çox progesteron hormonu dəyişikliyi ilə, yüksəkliyi ilə əlaqəlidir. Bulantıdır, qusmadır. Bunlar daha çox hamiləlik hormonu, XG-nin yüksəlməsi ilə əlaqəlidir. Yəni ilk trimester bu qayğılarla və ümumiyyətlə yeni bir hamiləlik halını qəbullanmaq. Yəni bu etaplar normal etaplardır. Bizim izləyicilərimizdə baxanda bəziləri var ki, düşünə bilər ki, yox, niyə məndə bu etaplar baş vermir? Bəziləri də izləyən deyə bilər ki, hə, bəli, mənim də hamiləliyim müddətində bu kimi proseslər baş verir. Baş verməsi də normaldır. Çox haqlı olaraq söylədiniz. Bəzən hamilələr ondan da narahat olurlar. Doktor, məndə bulantı yoxdur, qusma yoxdur. Bəlkə hamiləliyim davam etmir. Hər hansı bir problem var hamiləliyimdə. Yəni bu hallar olmaya da bilər, ola da bilər. Amma olunca təbii ki, hamilə üçün bu bir sınav kimi, bir çətin bir dönəm kimi keçirilir ilk 3 aylar. Kilo itirə bilər hamilə, ondan da narahat olur, psixolojik olaraq da ona təsir edir ki, mən hamiləyəm, normalda kilo almalıyam, amma arıqlayıram. Yəni bu kimi endişələr, narahatçılıqlar birinci trimestrdə yaşanılır təbii olaraq. İkinci trimester biraz daha rahat keçir, artıq hormonlar stabilləşir və hamiləliyin balayı deyirlər o ikinci trimestrə. Nədən? Birinci trimestrin bütün o problemləri, narahatçılıqları keçib, üçüncü trimestrdə başlayan doğum qorxusu hələ başlamayıb və hamilə özünü nisbətən yüngül hiss edir, kilo olaraq, hərəkət olaraq. İkinci trimester bu şəkildə rahat keçir. Ümumiyyətcə, hamiləlik başlayan kimi yeni bir dönəm başlayır qadının həyatında və çoxlu sualları əmələ gəlir ki, nə edə bilərəm, nə edə bilmərəm, bundan sonra nə olacaq doktor, mən necə bəslənəcəm, nə yiyəcəm, nəyə diqqət edəcəm. Onun haqqında təbii ki, həkimi, yəni ginekoloqu birinci da ətraflı şəkildə bəli, ətraflı olaraq məlumat verməlidir ki, bu fiziolojik bir haldır. Siz xəstə deyilsiniz, siz hamiləsiniz və əgər hamiləliyiniz fiziolojik bir şəkildə keçirsə, hər hansı bir şikayətiniz yoxdursa, yəni normal həyat tarzınıza davam edə bilərsiniz. Logos Psixoloji və Nit İnkişafı Mərkəzi fəaliyyətə 2014-cü ilin mart ayında başlayıb. Yarandığı ilk dövrdə mərkəz yalnız nit qüsurlu uşaqlarla iş sahəsində ixtisaslaşsa da, artıq 5 ilə yaxındır ki, əhalinin bütün yaş qruplarına kompleks şəkildə psixoloji, psixopedagoji və logopedik xidmət göstərir. Bugün mərkəzin bölgələrdə daxil olmaqla 10 filialı fəaliyyətdədir. Mərkəz ilk olaraq Bakının Nərimanov rayonunda işə başlayıb. 2015-ci ildə Bakının Yasamal rayonu ərazisində mərkəzin ikinci filialı açılıb. 2016-cı ilin aprelində Logosun Gəncə filialı Gəncə və ətraf rayon sakinlərinin istifadəsinə verilib. Həmin ilin sentyabrında Bakıda Gənclik filialı fəaliyyətə başlayıb. Cənub bölgəsindəki əhalinin çoxsaylı istəklərini və tələbatını nəzərə alaraq, Logos 2016-cı ilin dekabrında Lənkəran şəhərində daha bir filialını vətəndaşların istifadəsinə verib. Mərkəzin digər filialı Şimal bölgəsindəki sakinlərinə xidmət etmək üçün 2017-ci ildə Xaçmaz şəhərində açılıb. Ardınca Bakının Nizami rayonunda Xalqlar Dostluğu filialı da öz işinə başlayıb. 2018-ci ilin ilk ayında Logos təmas xəttinə yaxın həssas bölgələrdə müharibənin ağırlıqlarından daha çox əziyyət çəkən insanlara psixoloji xidmət planını gerçəkləşdirmək üçün Bərdə şəhərində daha bir filialını sakinlərin istifadəsinə verib. Yanvar ayının ortalarında Logosun azadlıq filialı fəaliyyətə başlayıb. Hazırda Logosun paytaxt Bakıda 5, bölgələrdə 5 filialı, yaş məhdudiyyəti qoyulmadan əhaliyə psixoloji, psixopedagoji və logopedik istiqamətlər üzrə xidmət göstərir. Mərkəzin psixoloji maarifləndirmə istiqamətində apardığı ən uğurlu işlərdən biri müasir Azərbaycan qadını layihəsidir. Logos Psixoloji və Nit İnkişafı Mərkəzinin təsisçisi və rəhbəri Təranə Məmmədovanın ideya müəllifliyi ilə həyata keçən bu layihə 2016-cı ilin fevralından başlayıb və ənənəvi olaraq hər il eyni vaxtda start götürür. Fəaliyyət müddəti ərzində Logos get-gedə həm də təcrübə laboratoriyasına çevrilir. Respublikanın bir çox ali məktəblərində psixologiya təhsili alan tələbələr nəzəri biliklərini məhz burada sınaqdan keçirirlər. Mərkəzin ayrı-ayrı filiallarında davamlı olaraq müxtəlif sahələr üzrə psixoloji kurslar, təlim və seminarlar keçirilir. Mərkəzin təsisçisi və rəhbəri Təranə Məmmədovanın
2016-cı ildən etibarən Logosla paralel olaraq başçılıq etdiyi Psixoloji Xidmət və Tədqiqatlar İctimai Birliyi vətəndaş cəmiyyətinin inkişafına dəstək olacaq faydalı layihələri uğurla davam etdirir. Mərkəz Dünya Pozitiv Psixoterapiya Assosiasiyası, Beynəlxalq Təhsil Universiteti, Rusiya Federasiyasının Bexterev adına Psixiatriya Elmi Tədqiqat İnstitutu, Sankt-Peterburq Perinatal Psixologiya və Resurs Psixoterapiyası İnstitutu, Beynəlxalq Ailə Akademiyası, Türkiyə Cümhuriyyətinin məşhur psixoloji sağlamlıq mərkəzləri ilə sıx əməkdaşlıq edir, təcrübə mübadiləsi aparır. Bunun nəticəsidir ki, Bexterev adına Psixiatriya Elmi Tədqiqat İnstitutu artıq yarım ildən çoxdur ki, Logosda klinik psixologiya üzrə tədris proqramı keçir. Bu, Logosa olan böyük inamın göstəricisidir. 2 illik ali təhsil proqramından sonra müdavimlərə klinik psixoloq peşəsi üzrə beynəlxalq diplom veriləcək. Logosun təsisçisi və rəhbəri, psixologiya üzrə fəlsəfə doktoru Təranə Məmmədova məhz dünya şöhrətli bu təhsil ocağında ikinci ixtisas üzrə ali təhsil alır. Bunlar hələ başlanğıcdır. Logosdan gülə-gülə ayrılan hər insan bu mərkəzin uğurudur. Logos bu amanla, iri addımlarla irəliləməyə davam edir. Mən düşünürəm ki, hamilə qadının psixoloji və yaxud da fizioloji vəziyyətindən biz danışanda onu evladından ayrı götürməməliyik. Onu artıq, belə deyək, var evlad və var qadın ana deyil də bu ikisinə artıq bir varlıq kimi götürməliyik. Ancaq onda biz onun durumunu həm fizioloji, həm psixoloji cəhətdən düzgün qiymətləndirə bilərik. Çünki o qorxuların bir çoxu onun da arxasında sırf o evladın durumu ilə bağlı olan qorxulardır. Axı insan qorxuları bir neçə qrupa bölünür. Məsələn, onların içində var egoistik qorxu, nə vaxt ki, insan öz durumu ilə bağlı narahat olur. Qorxur ki, yıxılaram, ölərəm, zəhərlənərəm, hətta fobiyalar var, onkologiyaya tutularam, dünyamı dəyişərəm. İkinci tip qorxular olar biraz daha eksistensial, altruistik qorxulardır. Yəni, özü üçün deyil, başqası üçün qorxur ki, bu da məhz bu halda ki, evladının vəziyyəti üçün qorxur. Evladı üçün narahat olur ki, evladımın başına nə isə iş gələ bilər. Və bunların mahiyyəti də ayrıdır. Və bunlarla psixoterapiya aparanda da işin taktikasının olur sizcə, yoxsa digər hamiləliklərdə də baş verə bilər? O, asılıdır xarakterdən. Söz yox ki, istənilən bir proses birinci dəfə insan üçün daha belə deyək də, gözlənilməzdir, insan təcrübəsizdir, insan bilmədiyi hər bir şeydən qorxur. Ona görə də ilk hamiləliyin qorxu dərəcəsi budur. Ancaq bir məsələ var ki, görürsüz o doğuş necə keçir, hamiləlik özü necə keçir. Dəfələrlə olur praktikada işləyirik xanımlarla, hansı ki, məsələn, toksikozu biraz ağır keçirdi və yaxud da doğuşda olur da, yəni bəzən görürsün, nə qədər savadlı həkim də olsa, nə qədər qadın məsuliyyətli olsa da, həmişə müəyyən bir faiz gözlənilməyən bir hallar var ki, onun qabağını ala bilmirik və bu bir travma kimi qiymətləndirilir qadının şuuraltısı tərəfindən və ikinci dəfə artıq hamilə qalmaq bir qorxusu olur və bəzən olur ki, o hamilə qalanda artıq onu böyük bir panika ilə qarşılayır qadın ki, həmin o dəhşətləri təzədən mi yaşayacam və istər-istəməz o analıq sevgisi nə qədər güclü də olsa, sırf fizioloji olaraq deyir, can-candan ayrıdır, o ağrını, o stresi yaşayan o qadın olubdur. Onu görə də ikinci dəfə o stresi yaşamaq qorxusu bəzən görürsün ki, onlara hətta ağla gəlməz bir təhlükəli addımlara da sürüklüyüb aparır. Belə deyək də, travmanı qeyd elədiniz. Bəzən də olur ki, qadınlar başlayırlar ilk belə deyək, hamiləliklərində ətrafındakı insanlardan daha çox məlumat alırlar və bu insanlar onları daha çox yükləyirlər. Bəziləri mənfi mənada, bəziləri isə müsbət mənada. Siz necə düşünürsünüz, Yeganə xanım, məsələn, belə insanlar nə etməlidir? Ümumiyyətlə, mən fikirləşirəm ki, bir gənc ailə, gənc çift hamilə qalmamışdan əvvəl hamiləliyə hazırlıq mərhələsi yaşamalıdır. Bu evlilikdən bir müddət sonra olmalıdır. Ta o vaxta qədər ki, bu cütlüklər bir-birlərinə öyrəşirlər, bir-birlərini olduğu kimi qəbul edirlər və bundan sonra hamiləliyi planlayırlar. Əgər bir hamiləlik planlanma dövründə olacaqsa, buna görə ilk bədən həm fizioloji, həm psixoloji ana, birinci ana paralel ata da hazır olmalıdır. Çünki biz hamiləlik mövzusuna toxunanda ancaq burada beyinə şuuraltı nə gəlir? İlk qadın. Xeyr, burada kişi psixologiyasına uyğun kişi də özü atalığı qəbul eləməli və buna psixoloji hazır olmalıdır. Bu prosedura görə, yəni burada birinci trimester dövründə həmin qadınlar paralel ilk hamiləlikdə, ilk ay olduğuna görə onlar ətrafdan məlumat alana qədər artıq bu hamiləlik olmamış dönəmdə artıq orada maariflənməlidirlər. Məsələn, ginekoloqdan bioloji, fizioloji normal keçməlidirlər. Hamiləliyə həqiqətən orqanizm hazırdımı?
o bölümdən keçməlidirlər. Sonra bir böyük bəy ilə ata olmağa, ana olmağa hazırdır, psixoloji mərhələdən keçməlidirlər. Əgər bu mərhələlərin birinci, ikinci sikl hazır olursa, artıq bu birinci trimester dövrünü keçir. Artıq keçirik ikinciyə. İkincidə ginekoloq və psixoloq sonra paralel başlayır hamilə qadını sakitləşdirməyə. Niyə? Çünki artıq bu ana olmağa hazırlaşma mərhələsini keçir. Bəy də ata olmağa hazırlaşma mərhələsini keçir və xanımının yanında olur. Yəni, bu halda necə eləyirlər, məsələn, atalar uşaqların ilk mərhələlərini görmək üçün UZI müayinələrinə bir yerdə gedirlər. Xüsusilə ilk ürək döyüntülərini izləmək istəyirlər. Hətta onlar onu xüsusi qeyd edirlər. Beləliklə, qadının ilk yanında olmaq istədiyi şəxs kim olur? Həyat yoldaşı və uşağının atası. Bu qadın üçün ən aktual motivasiyadır. Bundan sonraki mərhələdə artıq qadın qidasına, yeməyinə fikir verir. Yəni, iş sistemi olaraq 7 aylıq hamiləlikdən sonra iş sistemi dayandırılır. Yəni, işdən asılı təbii ki bu. Dayandırılmasa da iş rejimi azaldılır. Buna görə də artıq ondan sonra qadın özünə və məxsusən, məsələn, 100%-lik götürürsə, 60%-70% özünə, uşağa, 30-40% özünə sərf eləməlidir. Niyə? Çünki artıq o övladına artıq sevgi bağımlılığı yaşamalıdır. Qərb ölkələrində ailə diadadan ibarətdir. Ata, ana və dünyaya gələn uşaq var. Amma bizim yaşadığımız mühit elədir ki, Qafqaz ailələri orada kimləri tapmaq olar? Qonşular da bəzən hətta ora aid olur. Bibin qızının qaynanası da ora aid olur. Ona görə də belə bir kollektiv psixoloji hazırlıq labüddür. Çünki bu da bir sir deyil ki, bəzən görürsünüz ki, qadınlar ələlxüsus öz aralarında bir sərhədləri bölüşmək, rol bölgüsü biraz çətin keçir. Qaynana, gəlin, baldız bu insanlar arasında. Təbii ki, hamı burada güzəşt, hamı daha adekvat bir mövqe tutmalıdır. Amma o qaynana, ola bilsin ki, gəlinin nə isə onu qani eləmir. Amma biləndə ki, əgər o doğru psixoloji məlumatlananda ki, onun sevimli nəvəsi, ki, dünyaya gələcəkdir və qadının, o hamilə qadının, gəlinin hər hansı istənilən bir stresi, istənilən bir ağrısı, acısı istəyir o fiziki olsun, istər psixoloji, istərsə də mənəvi. Bilavasitə, böyük travmada o qadının özündən çox onun bətnindəki evlada, yaxud da dünyaya təzə gətirilmiş uşağa, yəni o uşaq onun nəvəsi də axı, onda inanın ki, həmin o yaşlı qadın qaynana belə öz davranışında çox böyük inqilablar edir. Hətta ətrafdakı insan ən gözəl, belə deyək ki, dayəyə çevrilir öz gəlini üçün. Hətta yeri gəlində hamıya təpinir, hamıdan qoruyur, hamıdan mühafizə edir ki, hər şey qaydasında söz yox. Amma ki, ümumiyyətdə görürsünüz ki, bəzən adi halda o məhrəm, doğmalıq hissi ki, yaranılır. Mən ümumiyyətlə, indi bu subyektiv məsələdə ana deməlidir, ana deməli deyil. Mən elə gəlir ki, bir insana doğma hissi yaşamaq üçün sırf ana deməyə ehtiyac yoxdur. Amma həqiqi o məhrəmliyi özününkü kimi bilmək hissi bəzən görürsük ki, o gəlinin hamiləliyindən istifadə eləyib də biz bir lövbər ataraq onların arasında çox məhrəm, çox isti doğma bir münasibət yarada bilir. Bəzən də olur ki, gəlin ilk ailə həyatı qurduğu andan etibarən, məsələn, tutaq 10 gündür və yaxud da 1 aydır, maksimum 1 aydır növbəti ayı keçid eləyəndə evliliyini soruşurlar. Nəsə yoxdur. Hamilə deyilsənmi? Bir şey yoxdur. Bu bizim mentalitet sualımız. Bəli. Və istər-istəməz həmin qadın bir təşvişə düşür. Və təşvişə düşdüyündən görə dərhal beynində bir sual yaranır. Görəsən bu ay olarmı? Görəsən bu ay olarmı? O qədər psixoloji olaraq yüklənir, stres yaşayır ki, bəzən də həkimə getdikləri anda deyirlər, heç bir şey yoxdur, hər şey qaydasındadır, amma hamiləlik baş vermir. Bugünkü gün çox geniş yayılıbdır. Yəqin ki, siz də mənə razı olarsınız ki, heç bir fiziki, fizioloji səbəb yoxdur, ancaq hamiləlik də yoxdur. Bəli. İnsanlar yaddan çıxardır ki, bunu qısa olaraq deyim ki, bütün orqanizm neyrohumoral tənzimlənir. Beyin, beyində psixikaya tabidir. Beyin də təsir göstərir endokrin vəzlərə. Əgər insanın ruh halı qaydasında deyilsə, o beyinə lazımı siqnallar ötürməyəcək, beyin də daxili sekretsiya vəzlərinə lazımı siqnal ötürməyəcək və nə qədər qadın anatomik, morfoloji, fizioloji səbəb olmasa da belə yenə də hamilə qala bilməyəcəkdir. Burada da yenə də o psixoterapevtik, düzgün psixoloji yanaşma yenə də ön plandadır. Əslində birinci, yəni onu demək istəyirdim ki, tələsməməkləri də önəmlidir, yəni psixolojik olaraq tələsməmələri. Çünki normal müddət 1 ildir. Yəni, məsələn, birinci aydan, ikinci aydan doktor, bəs niyə hamiləlik baş vermir, qorxu ilə, streslə?
pasientlərin gəlməsi də yəni düzgün deyil. Təbii ki, check-up-dan keçməlidirlər. Burada mənfi bir şey yoxdur. Hətta hamiləlikdən öncə, hətta evlilikdən öncə belə check-up-dan keçməlidir. Bu başqa bir... Çox üzr istəyirəm, Rəxşəndə xanım. Amma bugün belə bir reallıq var ki, çox təəssüflər olsun ki, keçmişə, aparırlar, keçmişə nəzdinə baxanda, hal-hazırda mən deyərdim, bu məsələ bəlkə də biraz azalıb. Keçmişdə ailə həyatı qurmayan qızları ginekoloqa aparmağı eyib bilirdilər. Ki, aparacağım, fərqli bir düşüncə yaranacaq. Amma ailə həyatı qurub və yaxud da qurmayıb. Bunun heç bir daxili aidiyyatı olmadan qadın müayinələrindən keçməlidir. Yəni, bunun da əslində bir təsiri var. Təsiri var. Artıq yəni, insanlar da daha mariflənib, yəni, gəlirlər, müayinədən keçirlər. Amma yəni, demək istədiyim, bu bir il müddəti, hətta iki il belə tipdə normal sayılır hamilə qalmaq üçün. Yəni, check-up-dan keçəndən sonra, əgər ki, həm kişidə, həm qadında hər şey normaldırsa, rahat bir şəkildə bir il düzənli cinsəl həyatı yaşayaraq hamiləlik gözləyə bilərlər, müəyyən profilaksik vitaminlar və s. alaraq, yəni məsləhətlər alaraq. Yəni, ona görə həmən stressə düşməyə ehtiyac yoxdur və dərin araşdırmalara, müayinələrə də ehtiyac yoxdur bir ilə qədər. Yəni, normal bir check-up yetərlidir. Bir də bu ailə ilə əlaqəli, məsələn, hani, müayinəyə birdən-birə çox kişinin gəlməsi, qaynana, ana və s. iştirak etməsi. Briqada gəlir. Da, bir ekip şəklində, qrupa podzerşki şəklində gəlməsi. Yəni, müsbət tərəfləri də var doktorun söylədiyi kimi. Hani, bir doğmalıq yaranır, o olacaq nəvəyə sevgi və s. yaranır. Amma məncə bir qədər onun bir dəngəsi olmalıdır. Çünki bir mənfi tərəfi də var, hansı ki, mən özüm praktikamda müşahidə edirəm. Yəni, ana ilə ata daha çox bu hamiləliklə və gələcək doğuş prosesi ilə, uşağın yetişdirilməsi ilə əlaqəli daha çox sorumluluq almağa öyrənməlidirlər. Yanında o qədər məsləhətçi, dəstək, onun yerinə qulaq asan insanlar olunca o sorumluluğu öz üzərinə götürə bilmirlər. Bəlkə indi psixolojik olaraq siz daha doğru deyərsiniz. Məsuliyyət hissi doğru formalaşır. Məsuliyyət hiss eləmirlər və sonra son an gəlir. Əslində son an, yəni doğuş konusuna gələcəkdir, amma son anda ananın funksiyası və o funksiyanı anlamaq doğuşda o qədər böyük bir rol oynayır. Onun ağrı hissinin dərəcəsindən tutaraq sonunda uşağını yəni güc vermə ərəfəsində ki, biz tam olaraq anadan aslıyıq əslində, o sorumluluğu öz üzərinə ala bilmir. Ya həkimin üzərinə onu keçirir və psixolojik olaraq da düşünür ki, o doğuş bir şəkildə öz başına olmalıdır və yaxud da həkim onu etməlidir. Halbuki sorumluluq ananındır. Yəni, onu yetişdirib o mərhələyə gəlmək üçün, yəni bir az daha öz üzərinə o prosesi almaq lazımdır. Bunun da başlıca səbəblərindən biri yenə də hamiləlik ərəfəsində qadın yaxın ətrafına məlumat toplayır. Yəni ana olmağa hazırlaşan insan ana artıq həssas olur və onda artıq nə olur? Bir stres faktoru olur. Məndə belə olacaqmı? Necə olacaq? Yəni çox üzrəm. Doğuş halı necə baş verəcək? Mən doğuş halına hazırammı? Ölüm faktoru məndə də ola bilərmi? Yəni məndə hansı hallar baş verə bilər? Artıq burada ana adayı artıq burada gərginləşir. Və bu da təbii ki, nə anaya, nə uşağa, nə də ailədə normal qarşılanmır və burada sonuçda ana tək olduğuna görə, sadəcə burada ginekoloq, həkim, orada köməkçi vasitə olduğuna görə, əsas güc ananın üstünə düşdüyünə görə, faktor ananın üstünə düşdüyünə görə artıq orada bir yıpranmış vəziyyətə gəlir. Çünki o qədər məlumat, neqativ məlumat toplanır. Ona görə də 3-cü trimester dövründə artıq psixoloqla hamiləlik keçirən hamilə ana olmaq adayı, artıq onlar keçirlər xüsusi idman növlərini, istirahət növlərinə, platisə gedirlər, üzgüçülüyə gedirlər, yoga, xüsusi hamilə qadınlar üçün yogalar var, onlardan istifadə edirlər. Bu həm doğuşa çox yaxşı təsir eləyir, həm psixoloji. Psixoloqla olan ananın mərhələsi 3 trimester, yəni dövrdə görə bölünürsə, 6-cı, 9-cu ayda ən çox nə olur? Analıq sevgisi, analıq məsuliyyəti və artıq olmamış doğuş qorxusunun aradan götürülməsi və artıq uşağı olmamışdan əvvəl uşağı olan sevgi və əzizləmə.
Artıq bir ana adayı 6-9 ayında uşağı ilk təkmə vuran ayından, ilk uşağı fırlanan ayından onların hamısını xüsusi sevgilə, qorxu ilə deyil. Sevgi ilə eləyir. Məsələn, bax, məndə məsələn 4-cü aydan, 3-cü aydan başlayır və orada düz bu bədənə görə dəyişir. Məsələn, qeydiyyat aparır. Biz məsələn psixoloq ona necə hər şey sevgi ilə ilk qeydiyyat edir. İlk dönəmi, ilk ürək döyüncüsünü yazın. Tərpənməsi. Artıq biz bir insan bəli ilk tərpənməsini və bu hallarda artıq bizə nə olur? Sevgini yaradırıq valideynlə. Və ana tam 9 aya gələndə tam valideyn olmağa hazır və hətta özü səbirsizliklə gözləyir. Oğuz! Zamanda mən istəyirəm ki, bir vacib məsələni də toxunaq, vurğulayaq. Hamiləlik tədricən gedən bir prosesdir. Bütün dəyişikliklər, o hormonal dəyişikliklər hamısı hamiləlik zamanı tədricən gedir və uşaq dünyaya gələndəki sonrakı dəyişiklik qəfil baş verən prosesdir. Ona görə də bu həmişə olubdur. İndi amma daha da aktualdır ki, hamiləlikdən sonra, doğuşdan sonra qadınların depressiyaları, qadınlardakı nevrotik pozuntular və hətta psixoz halları doğuşdan sonraki hallar. Onun da fizioloji açıqlaması var. Çünki birdən-birə hormonlar düşür. Qəfil, bəli. O proses hazırlıq tədricən gedəndə belə qadında təlatüm yaranır orqanizmdə. Görün, o qəfildən o dəyişirsə, o bayaq dediyiniz ki, artma var idi. Onlar qəfildən azalırsa, onun təsiri bəlkə də 100 qat daha artıq olur həmin qadına. Ona görə də burada artıq çox ciddi yanaşma vacibdir. Bir tərəfdən bizim üçün çox önəmlidir ki... Mənim çox özür istəyirəm. Mənim çox yaxın ətrafımda bir insan var idi. Hətta mən ona dönə-dönə məsləhət görmüşdüm ki, yəni mənim Azərbaycanda ən güvəndiyim psixoterapevtlərdən biri Elmir Əkbərdir. Ona gedə bilərsiniz. İkinci doğuşdan sonra qadında nə yaranmışdı? Gözünün qabağına pişiklər görünürdü. Deyirdi, pişiklər məni çağırır, pişiklər məni çağırır. Hətta o qadını balkondan özün atanda tutmuşdular ki, pişik oradan tullanır. Mən də gedirəm o pişiyi tutmağa. Pişik məndən danışır, söhbət edir. Başlamışdı halüsinasiyalar görməyə. Sizin təcrübənizdə belə bir şeylər? Belə şeylər, deyim açığı, həmişə olub, amma indi kütləviləşib. Çox həddən artıq çox artıb. Həddən artıq çox artıbdır və orada çox vacibdir ki, o ataların bir misalı var, gəlindən qabaq gəlinin getdiyi yer gəlin olmalıdır, onu doğru qarşılamalıdır. Bu halda da o qadının ətrafındakı insan doğru mövqeydə olmalıdırlar. Cahilcəsinə gedək, nə bilim, üzərik yandıraq, başına duz fırlayaq, elə şeylərlə bu məsələ aradan, əgər yüngül bəzi hallarda insanda bir özünə təlbiyyə ola bilər. Cadu yazdırırlar ki, cinin çıxardırıq, bu cin çıxardandan sonra bu qadının bütün qalçınaçaları gördükləri, hər biri keçib gedəcək. Dəhşətdir bu, bilirsinizmi? Çünki burada yaranan, buna biz deyirik ki, samata psixoloji pozuntu var. Bəli. Yəni, var psixosomatika, psixoloji səbəbdən görürsünüz ki, somatik dəyişikliklər baş verir. İstənilən xəstəliyi kökündə bəli, var bu psixoloji problemdən, ürək xəstəliyi, onkologiya yaranır. Burada isə əksinə, orqanizmdə baş verən dəyişiklik insanda psixoloji, yəni insanlar bilir, hətta psixotik pozuntular yaranır. Bəli. Burada çox, bir tərəfdən bizim üçün çox önəmlidir ki, uşaq ana südü ilə qidalanmalıdır. Bu çox prioritetdir bizim həyatımızda. İndi uşaqlarla da bağlı bəzi məqamlara toxunmaq. Amma eyni zamanda da burada bu nə deməkdir? Çünki amma sağlam psixologiyada olmayan ananın, əlbəttə ki, sağlam psixologiyada yetişməyən övladı da olmayacaq. Bəli, ona görə də burada o qədər usta yanaşmaq lazımdır. O qədər ciddi differensiasiya aparmaq ki, burada hansı etapdadır pozuntu? Bəli. Burada mümkündürmü ki, təkcə psixoterapiyaya ilə vəziyyəti xilas eləyək? Yoxsa burada mütləq hansısa preparatları qoşmaq lazımdır? Hansıları qoşmaq lazımdır? Bu etapda bütün ailə eyni zamanda dəstək
dəstək olmalıdır. Mütləq həmin qadına. Məsələn, getdi, tək yoldaşı olaraq yanında olsun, anası yanında olsun. Ən pisi də nədir, bilirsinizmi? Bəzən də insanlar utanırlar göstərməyə. Düşünürlər ki, yox, bu mənim eybimdir, bilməsinlər. Salırlar evə, üstünə qapını bağlayırlar. Və yaxud da Elmir müəllim, çox üzr istəyirəm, mən bunu deyəcəm. Elmir müəllimin bir pasiyenti var idi. Onu hətta otağa bağlamışdılar. Əlin ayağın kilitləmişdilər ki, onu çölə çıxartmasınlar. Xatırlayırsınız əgər, o pasiyenti gələndə belə əlin, qolun, yoldaşının qoluna bağlamışdılar ki, yox, qaçıb gedəcək. Biz koridorda müşahidə eləmişdik bunu. Daha sonra təbii ki, Elmir müəllim bu barədə bizə informasiya vermədi. Sadəcə olaraq, 4-cü seansdan sonra o xanımdakı dəyişikliyi görəndə mən həqiqətən istədim ki, Elmir müəllimin qabağında baş əyim. Ki, halal olsun sizə. Deyirəm, amma yəni əslində bu kollektiv şəkildə görülməli olan bir iş olmalıdır ki, həm o ginekoloq, həm o ailənin üzvləri, hətta ola bilər ki, elə bir yerdir, elə bir bölgədir ki, orada məsələn, ailənin o qədər məlumatı, marifi yoxdur. Onun tanışları, qohumları, onu bilən insanlar belə düzgün, doğru yönləndirməlidir. Qadınlar utanır onu. Bəli. Yəni, çünki bəli, o tarz qadınlar bizə çox müraciət edən qadınlar olur. Daha çox ilk öncə ginekoloqa müraciət edirlər. Və şikayətləri, məsələn, deyək ki, doğuşda hansısa bir tikişin olması, onun ona sıxıntı yaratması. Amma danışdıqca görürsən ki, deyək ki, tikiş normaldır, sağlama normal gedir. Deyək ki, əmizdirmə normaldır. Bir fiziki olaraq bir problem yoxdur, amma onu qəbul etmək istəmir ki, psixoloji bir problemi var. Hətta deyəndə ki, sizin probleminiz artıq psixolojikdir, psixoloqa müraciət etməlisiniz. Mən dəli deyiləm. Bəli. Deyə qayıdır. Yəni cavab o şəkildə olur. Bir də bir şey qeyd etmək lazımdır. Biz adətən hamilə qadını yəni çox nəzarətdə saxlayırıq, çox əzizləyirik, çox yəni nəvaziş göstəririk. Amma məncə doğuşdan sonra da eyni nəvaziş getməlidir. Çünki bir adam 9 ay naz-nemətin içində bir ana olmağa hazırlaşır, amma ondan sonra bu xüsusən ilk hamiləliyə və ilk ana olma etapına aiddir. Amma ondan sonra birdən baxır ki, hamı çəkildi, bir uşaq, yəni bunun sıfır məlumatı var analıq haqqında, ancaq belə nəzəriyyə halında var və hamı çəkildi, bir uşaq qaldı, bir özü qaldı. Yəni doğuşdan sonra 1-2 ay bunun fizioloji bədənsəl proseslərdə yerinə oturuşunca artıq bunda qalır panikalar. Necə baxacam, necə olacaq, başım hərlənir, özümü yaxşı idarə eləmirəm. Məncə eyni sevgi tək hamiləlikdə deyil, yəni artıq anaya eyni nəvaziş ondan sonra da göstərilməlidir. Yeganə xanım, siz yalnız Azərbaycanda çalışmamısınız, siz eyni zamanda Türkiyədə də çalışmısınız və günü bugün belə Türkiyədən sizin adınıza pasientlər gəlir, bu bir reallıqdır. Siz Türkiyədə işləyədiyiniz müddətdə də eyni problemlərlə orada da mı rastlaşırdınız? Yoxsa bu hallar yalnız Azərbaycana, yəni mentalitetə xas olan bir şeydir mi? Aygül xan, bu sual çox yaxşı sualdır. Burada bilirsiniz nə var. Bu Azərbaycan Respublikasının qanunlarında dəyişiklik oldu. Çox axır ki, yəni. Və bizdə çiftlər, yəni evliliyə hazır çiftlər artıq müəyyən analizlərdən, qan analizlərindən keçirlər. Və bu çox yaxşı bir şeydir. Çünki o vaxta qədər həkim müayinələri olmurdu, evlənirdilər, sonra ailədə problemlər olurdu. Məlum olur ki, hansı bir çiftin hər hansı bir fizioloji problemləri və burada artıq yəni çox anlaşılmazlıq ailələr arasında, çiftlər arasında, çiftlərin valideynləri arasında, hətta nəsilə qədər ötürülə biləcək bir problemlər yaşayırdıq. Amma hal-hazırda belə problemlər az olur. Ona görə ki, artıq biz necə deyim, nigaha qədər artıq biz bir tibbi bölümdən keçirik. Bir-birimizi həm də tibbi, həm də fizioloji tanıyırıq və ona görə də belə proseslər az olur. Mən çox istəyərdim ki, yəni hətta başqa xarici ölkələrdəki kimi Azərbaycanda da məsələn asan xidmət bölümlərində analizlər ki verilir, qan analizləri, bölüm analizləri, orada bir psixoloji məsləhət və müayinə keçirilsin. Çiftlər arasında uzlaşma varmı, xasiyyətlərin uzlaşması var. Bir psixoloji testlər də filan da olsa bu daha yaxşı olar. Ona görə də biz artıq buradan sistem olaraq valideynləri əslində çift ola biləcək insanların valideynlərini maarifləndirməliyik. Ki getdim. Bir də bayaq bir sual verdiniz. Mən ona toxunmaq istəyirəm. Siz bayaq dediniz ki, qızlar evlənməmişdən qabaq ginekoloqa getməyə biraz artıq narahatçılıq olur. Bilirsiniz Aygül xanım, bizdə belə bir şey var. Düzdür, bu çox-çox düzəlibdir, amma mentalitet var da bizdə. Yəni nə deyərlər, hətta bir problem olanda belə biz getməni gecikdiririk. Bəli.
Hal-hazırda düzdür, bu problemlər çox-çox azalıb. Çünki bizdə televiziya kanallarında, yəni maarifləndirici məlumatlar gedir, psixoloqlar mövzulara toxunur, ginekoloqlar toxunur. Amma bu hal üzrə, yəni bizdə maarifləndirmə hələ də çox aktiv olmalıdır. Qadın haqqında danışırıq. Onu da bilməliyik ki, perinatal psixologiya deyilən bu psixologiyanın ayrılmaz bir hissəsi həm də o dölün necə formalaşma. Artıq psixoanalizdən biz bilirik ki, insan mən özümü tanıdığım vaxtdan deyil, hətta ana bətnindən onun hansısa belə arxaik formada, elementar formada dünyanı dərk eləmə prosesləri başlayır və onun dünya haqqında təsəvvürü və anlayışı formalaşır. 12 həftədən artıq reaksiya verir. Deyək ki, ananın qarnına biz toxunsaq o həftələrdə, döl içərdə reaksiya verir. Yəni, taktil onun hissi var, işığa reaksiya verir, səslərə reaksiya verir. Təbii ki, onun sinir sistemində hardasa bir təsiri var. Bir də ananın psixolojik olaraq vəziyyəti, o təsdiqlənib ki, uşağın da ilərdəki deyək ki, hiperaktivliyi və yaxud da kognitiv funksiyalarını ananın hamiləlikdə yaşadığı streslər etkiləyə bilər. Yəni, o uşaqlarda daha meyilli olur psixolojik problemlərdə. Rəxşəndi xanım, mən sizə belə bir sual vermək istəyirəm. Yəni, bu şübhəsiz ki, siz öz sahənizdə bir nömrəsiz. Yəni, belə deyə də, öz sözünüzü demiş ginekoloqlardan birisiz. Üstəlik, uzman ginekoloqlardan birisiz. Və mən bilirəm ki, sizin yetərincə pasiyentiniz var və qəbulunuza da düşmək bir qədər çətindir. Yalancı hamiləlik deyilən bir şey də var. Yəni, qadın hamilə olduğunu düşünür, testlər edir. Testlər müsbət çıxır, amma yoxlanışa getdiyi sırada hamiləlik göstərmir. Bunun səbəbi nədir? Bunun səbəbi uzun süre sonsuzluq yaşayan genellikle qadınlar bunu yaşayırlar. Yəni, psixolojik olaraq özlərinə o hamiləlik durumunu yaradırlar və doktorun da dediyi kimi psixosomatik durumlar, somatopsixolojik durumlar var. Burada psixosomatik durum əmələ gəlir. Yəni, psixolojik olaraq hamiləliyi özünə yəni, uydurduğuna görə qarnında köp əmələ gəlir, qarnı böyüyür, halbuki içərdə yəni, uşaqlıqda heç bir böyümə yoxdur. Testlər çoxu zaman yəni yanlış müsbətlik göstərir. Yəni ortada bir hamiləlik yoxdur, amma çox böyük bir hamiləlik istəyi var. Mənim bir yaxın rəfiqəm var idi. Onun 7 ilə yaxın övladı olmurdu. Getmədikləri həkim qalmamışdı. Daha sonra sizin yanınıza gəlmişdilər və əgər xatırlayırsınızsa, siz də məndən bölüşmüşdünüz bunu ki, Aygül xanım, əslində heç bir problemləri yoxdur. Sadəcə olaraq, psixoloji olaraq biraz rahatlasınlar deyə belə bir məsləhət olunmuşdu ki, sizin son 3 ayda heç bir gözlənti yoxdur. Gedin, sentyabrda yenidən qaydarsınız, heç bir dərman yazmıram. Birinci ayın tamamında rəfiqəm mənə yazdı. Mən artıq 4 həftəlik hamiləyəm və çox sevinirdi ki, çox sağ olun, mən Rəxşəndə xanıma məsləhət bilmişsiniz, bəs mən heç 7 ildir artıq müalicə alırdım, heç bir effekti yox idi və sən demə, həqiqətən də bu mənim durumumda psixolojiymiş. Bu, bilirsiniz, dahi Viktor Frankl'ın bəzən də inandırmaqdan asılı. Bəli, paradoksal intensiya texnikası. Bunun əsasındadır. Doğrudan da sanki o bax qoyulanda orqanizm sanki insan şuuraltı olaraq sakitləşir, geri çəkilir ki, onda artıq bütün proseslər hamısı əksinə qabağa getmiş olur. Maraqlı məsələ odur ki, mən praktikada müşahidə edildim belə pasiyentlərdə, yəni hamiləliyin biz bilirik ki, 9 aydır da müddətini. Olsun 10 ay, olsun 1 ayda səhv hesablayıblar, olsun 11 ay. 2 ayda hədiyə eləyirik buna sadəcə gözəlliyinə.
Amma insanlar olur ki, yəni gətirirlər qohumları ki, biz məhəddəlik, bu insan hamı ilə mübahisəyə girir. 2 ilə yaxın da hamilədir, hamı həkimlə də, ginekoloqla nəzərdə tuturam, yaxınları ilə də ki, yox ki, belədir ki, belədir. Yəni, burada qəribə, o psixoanalizdə biz deyirik, o inkarçı bir mövqe olur insanda, duruma qeyri-adekvat yanaşma olur ki, bu da bəzən görürsünüz ki, mən sizə deyim ki, elə necə ki, konversiyon pozuntulardakı bu insan bəzən görürsünüz. Elə hamilə qalmamağının səbəbi də elə psixoloji olur. Və psixoloji yalançı hamiləlik də olur. Və bunu doğru, yəni bu məsələlər öz hərəsi, öz yerinə otuzdurulanda görürsünüz, sonradan həqiqi hamiləlik də olur. Hətta olubdur, inanın mənə, həqiqi hamilə olub. Yenə gətirə, doktor, bu yenə başlayıb, baxa bunda qarın büyüməyə. İnanırsınız, inanmayıblar ki, onda həqiqi hamiləlikdir. Amma bu hamiləlik halları gerçəkdən baş verir. Özəlliklə, məsələn, sünni mayalanma planladığımız xəstələrdə. Deyək ki, hansısa səbəblərdən ertəliyirik sünni mayalanmanı. Yəni, bu 2 ay, deyək ki, bu hormonunuzu da normaya gətirin, elə gəlin. Dediyimizdə bəzən sünni mayalanmaya deyil də artıq hamilə olaraq dönürlər. Nədən? Çünki psixolojik olaraq o ayları tam rahat buraxırlar. Biz artıq 3 ay sonra gedəcəyik zaten malcıya, o malcadan sonra hamiləlik olacaq. Onun üçün bu 3 ay gözləmirlər hamiləlik. Tam rahat, relax və artıq belə bir nəticə ilə gəlirlər. Yəni, yaşadığımız bir şeydir. Mən düşünürəm ki, siz mənlə razı olarsınız, amma bəlkə də bir çox ginekoloqların acığına gələcək bu söz. Dediyimiz çox siz, ya nevropatologlar incirlər, ya psixiatrlar düşmən kəsirlər. Mən düşünürəm ki, savadlı ginekoloqun bir göstəricisi də təbii ki, birinci yerdə təhsil durur, bunun başqa bir... Bəli. İkinci yerdə də təbii doğuşa üstün verməsidir. Elmir müəllim, Logosun da özəlliyi odur. Logos da daima peşəkarlarla işləyir, daima ən yaxşı psixoloqlarla, psixopedagoqlarla, logopedlərlə, psixoterapevtlərlə, ailə terapevtləri ilə, eyni zamanda ən yaxşı nevropatologlarla, ginekoloqlarla. Çünki bizim bir çox məsələlər var ki, biz orada ginekoloqlarla paralel işləməliyik. Biz işinin peşəkarı olmayandan çalışmırıq. Bəzən hətta soruşurlar ki, doktor, məndə keysəriyyə mi olacaq, təbii doğuş mu? Yəni, təbii ki, ilkin seçim təbii doğuş olur. Əgər ki, patologiya yoxdursa, biz bunu seçim kimi dəyərləndirmirik, yəni keysəriyyəni. Sırf yəni, məsləhət görmürük. Ancaq, deyək ki, indi təzikdir, çanaq darlığıdır, hansısa tibbi bir göstəriş varsa. Çünki həm ana üçün, həm uşaq üçün bu artıq təsdiqlənib ki, təbii doğuş təbii ki, daha üstündür. Ya, bunun üçün də həm bəzən psixoloqun da dəstəyi ehtiyacımız olur, bəzən özümüz, yəni pasientə o, belə deyək, özgüvəni veririk. Mütləq həkim tərəfindən bir psixolojik dəstək və özünə güvənlik gəlməlidir hamiləyə ki, o doğuş prosesinə qərar versin və yəni, təbii doğuşa geçsin. Bir də Elmir müəllimin sözünə qüvvət, statistikaya görə Azərbaycanda ən çox seçim sezeriyan keseriyyə əməliyyatlarındadır. Niyə? Çünki bizdə hamilə qadın ətrafdan məlumat alır və hamı ona nə ötürür? Bax, çox ağrılıdır, çox ağrılıdır, dözülməz ağrılıdır, belin ağrıdır, bu ağrıdır, o ağrıdır. Artıq orada nə olur? Adam fikirləşir ki, sonuçta ağrı bu qədər olacaq, yenə də ana olacağam, amma ən yaxşısı nədir? Yatım durum, övladım olsun. Amma həqiqətən o anlar o qədər gözəl anlardır və o ağrılar o qədər gözəl ağrılardır ki, insan bu hissi yaşayandan sonra növbəti bir dəfə də yaşamaq istəyir və yaddaşlara iz salan bir dönəmdir bu. Bilirsiniz. Məncə insanlar bunu bu qədər özlərini qorxuzaraq, bəsitləşdirərək, birincisi, yox, ən yaxşısı zaman... gedim kesirlə bu məsələni həll edim. Bu addımları atmadan bu, çünki insan ilk analıq duyğularını əslində orada yaşamağa başlayır. Təbii ki, hər zaman da ağrılı keçmir, yəni ağrılı keçməsi də şərt deyil. Qadınların bir qısmında bu kontraksiyon dediyimiz şeylər, uşaqlığın yığılması normal adət sancısı kimi, bel ağrısı kimi keçir.
Yəni burada hardasa 50-50-yə də o ağrıya həssasiyyət. Və hətta əgər ki qadın doğuşa hazırdırsa, psixoloji olaraq doğuşu istəyirsə və doğuş istəyərək bu prosesə başlayırsa, onun ağrı hissi daha da aşağı olur. Hətta partnyor doğuş olursa, onun daha da müsbət tərəfi olur. O psixoloji dəstək onun, məsələn, belə deyək, keysəriyə getmə ehtimalını, ağrısızlaşdırma ehtimalını azaldır. Bu təsdiqlənmiş bir faktdır. Yəni ağrısız doğuş deyə də bir bizim opsiyamız var. Yəni belə bir seçim də var. Düzdür, bütün patientlarda o mümkün olmur və hər kəsə də məsləhət görmürük. Çünki hər zaman ona ehtiyac olmur. Amma yəni statistik aşkarlanıb ki, əgər ki partnyor doğuşda varsa, məsələn yoldaşıdır və yaxud da başqa dəstək istədiyi bir yaxınıdır, o zaman həm keysəriyyəyə getmə ehtimalı daha azalır, həm ağrısız doğuş istəmi də daha azalır. Yəni ağrı səviyyəsi düşür. Bəs suda doğuş nə qədər ağrını azaldır? Suda doğuşla əlaqəli, yəni əslində çox belə yayğın və protokola oturmuş bir doğuş şəkli deyil. Çünki bunun təbii ki, ağrıya müsbət tərəfi olduğu kimi gigiyenik olaraq bəzi mənfi tərəfləri də var. Doğuş zamanı istər-istəməz qan ifrazatı, sidi ifrazatı olur, su ilə qarışır və döl, yəni ilk doğularaq ondan təmas edir. O yüzdən yəni rutin apardığımız bir şəkil deyil. Hətta Türkiyədə də, yəni klinikaların çoxunda aparılmır. Amerikada da yəni daim olmayıb, məsələn, mən olduğum müddət Cleveland xəstəxanasında bu insanlara bildirək ki, bunun ziyanlı, fəsadlı tərəflərini bilsinlər. Yəni tartışılan bir konudur. Hani tam oturmuş guideline-lara, protokollara oturmuş bir doğum şəkli deyil. Aydındır. Təşəkkür edirəm. Əziz qonaqlarımız, bizim artıq biz ayrılan vaxt yekunlaşmaq üzrədir. Son olaraq nə əlavə etmək istəyərsiniz? Qısa olaraq onu demək istəyirəm ki, bu durumdan yararlanmaq lazımdır. Gələcək uşağın necə olmağı, yenə deyirəm, indi qorxan adların işləndə əqli geriliyi, autizm, hamı qorxur xəstəliklərdən, amma düzgün vaxtında profilaktik xidmətdən yararlanmalıdırlar. Səhvimsə ya Məhəmməd Peyğəmbər ya İmam Əlinin yanına gətiriblər ki, balaca uşağı tərbiyələndirək. Deyibdir ki, siz bunu 9 ay gecimiz, yəni ana bətnindən artıq o başlamalı idi. Doğrudan da, yəni bizdə siz dediyiniz kimi bu xidmətlər var. Hətta hamiləlikdən qabaqdan bu müşayiət başlayır. Atanı, ananı psixoloji dəstək başlayır. Müəyyən treyninqlər var, müəyyən proqramlar. Hətta professor Dabrikov o perinatal psixologiyanın belə deyək ki, əsas simalarından biridir. O da gəlir Logos'da bu işlə bir yerdə əməkdaşlıq edir. Bizlə Katras Bekhterev İnstitutunun nümayəndəsi kimi gəlsinlər, müraciət eləsinlər. Qrup treyninqləri, fərdi müşayiətlər olur. Bütün uşağı gözləyə biləcək qorxduqları o xəstəliklərin profilaktikasıdır bu. Ailə möhkəmliyinin təməli qoyulur, zəminidir bu ki, bu fürsətdə biz onları daha da doğmalaşdıra bilirik. Müraciət eləsinlər və hamıya da çox sağlam hamiləliklər, çox sağlam evladlar və çox xoşbəxt ailələr arzu edirik. Sağlam hamiləlik üçün, sağlam, normal, təbii doğuş üçün təbii ki, hamiləlikdən öncə və yaxud da hamiləliyin ilk həftələrindən artıq bunu məsələn 3 ayına, bəzi hamilələr düşünür ki, hamiləliyin 3 ayında ilk dəfə müraciət etmək lazımdır. Xeyr, hamiləliyin başından müraciət edib, müəyyən skrininqlardan, müayinələrdən keçmək, artıq Down sindromu üçün fərqli skrininqlar var, yəni genetik xəstəliklər üçün skrininqlar var, onlar çox önəmlidir. Bunların hamısından keçmək və təbii ki, təbii doğuş, normal doğuş etmək üçün həm ginekoloqun, həm gərəkdiyi zaman psixoloqun da dəstəyi lazım olur, vacibdir ki, bu təbii doğuş normal bir şəkildə tamamlana bilsin. Ümumiyyətcə, ailə olmamışdan öncə də, ailə olandan sonra da ata olaraq, valideyn olaraq, ana olaraq sonuçda bir sağlam övlad dünyaya gətirmək hamımızın qayəmizdir də. Yəni, hamımız onu istəyirik, onun üçün can atırıq. Amma belə bir şey var. Əgər bizim psixoloji durumumuz yerində olsa, fizioloji durumumuz yerində olsa, hamiləliyimiz vaxtında olsa və həkim nəzarəti olunsa, bu proses yəni çox az hallarda baş verir. Və bu qədər patologiyalar inkişaf etdiyi dövrdə ana olmağa hazırlaşan qadınlar fikirləşməsinlər ki,
mənim də uşağım xəstə olacaq. Daha yaxşı pozitiv şeylər fikirləşsinlər. Hamiləlik dövründə daha pozitiv şeylərə baxsınlar, izləsinlər. İki, uşaqlarının gələcək talelərini, artıq təhsilini, bağçasını fikirləşsinlər. Və bu prosedur dövründə, yəni hamiləlik dövründə onlar ancaq özlərinə qulluqdan, öz döllərinə qulluqdan, nəinki necə biz uşaq olandan sonra yedizdirir, içizdirir, yatızdırır rejiminə baxırıq. Yəni 3-cü sikl dövründə eyni prosesi yaşasınlar. Buna görə də hamıya sağlam hamiləlik, sağlam doğuş və uğurlu gələcək, xoşbəxt ailə arzu edirəm. Onu da qeyd edim ki, bizim növbəti mövzumuz bağça yaşlı uşaqların psixologiyası barəsində olacaq. Dəyərli izləyicilərimiz, əgər siz də bu mövzuda hər hansı bir sualınız varsa və yaxud da ünvanlamaq istədiyiniz öz problemləriniz varsa uşağınız barəsində bizim WhatsApp nömrəmizə, eyni zamanda Instagramımızda direct hissəsinə yazaraq suallarınızı verə bilərsiniz və əmin ola bilərsiniz ki, bu sualımızı sizin üçün səsləndirəcəyik və ətraflı şəkildə bu barədə danışacağıq. Və bildiyiniz kimi Logosun elmi publisistik jurnalı var. Azərbaycanda ilk və yeganə elmi publisistik jurnal Logos jurnalıdır və burada da uşaqlarınızın tərbiyəsi haqqında ətraflı şəkildə istədiyiniz barədə məqalələr əldə edəcəksiniz. Rəxşəndə xanım, mən sizə təşəkkür edirəm və bu jurnalı sizə hədiyyə etmək istəyirəm Logosun adından. Çox buyurun. Sağ olun, təşəkkür edirəm. Buyurun. Son olaraq isə növbəti görüşlərə dək deyirəm. Təəssüflər olsun ki, bu gün də bizə ayrılan vaxtın sonuna gəldi. Sağ olun, sağlıqla qalın və unutmayın, sağlamlığınızı peşəkarlara əmanət edin.